Meşhur model Cindy'nin kızı, Amerikalı süpermodel Kaya Gerber Paris moda həftəsi zamanı xoşagəlməz hadisə ilə üzləşir. Hadisə İtalyan moda evi Manitio'nun 2020-ci ilin yaz geyimləri zamanı baş verib. Model çılpaq bədənə geyindiyi kaltusklu şəffaf qara parçadan hazırlanmış bir libasla podiuma çıxıb. Şov zamanı Gerber'in sinəsi atılır. Bu barədə Daily Mail xəbər verir. Pəncəyin altından şəffaf buluzda olan modelin çılpaq sinəsi görünür.